Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun möhtəşəm qələbəsindən sonra Azərbaycan cəmiyyəti ümumilikdə bütün region yeni reallığa qədəm qoydu. Qısa zaman ərzində bir beynəlxalq hava limanının tikilib istifadəyə verilməsi, daha iki hava limanının tikintisinin nəzərdə tutulması, işğaldan azad olunmuş əraziləri bir-birinə bağlayan müasir yol nəqliyyat infrastrukturlarının yaradılması, Zəngəzur dəhlizinin əsasının qoyulması dövlət başçısının formalaşdırdığı yeni reallığın konturlarını aydın göstərir. Prezident İlham Əliyevin fasiləsiz iş cədvəli və yorulmaz fəaliyyəti qarşıya qoyduğu hədəflərə çatmaq üçün yürütdüyü məqsəd yönlü siyasət nəticəsində Qarabağ və Şərqi Zəngəzurun yeni və müasir portreti yaranmağa başlayıb. İqtisadçı alim Fuad İbrahimov deyir ki, bölgədə başladılan layihələr lokal deyil, regional əhəmiyyət kəsb edir. Türkiyə və Azərbaycan prezidentləri tərəfindən təməli qoyulan Zəngəzur dəhlizi gələcəkdə həm Türk dünyasını birləşdirəcək, həm də region ölkələrini öz iqtisadi asılılığına salacaq. Azərbaycan artıq tək qərb-şərq istiqamətində yox, artıq şimal və cənub istiqamətində dəhlizlərdə də əhəmiyyətli strateji bir dövlətə çevrilir və bu günlərim hesab edirəm ki, regionda və ümumiyyətlə sadaladığımız coğrafi məkandakı bütün ölkələrin Azərbaycanın bu imkanlarından istifadə edilməsi üçün maraq dairəsində olacaq və beləliklə də Azərbaycan tək regionda yox, ümumiyyətlə qitələr arası da inteqrasiya mərkəzi kimi, dövləti kimi hər kəsin marağındadır. Bu isə ölkəmizin həm investisiya cazibədarlığının artırılmasında, həm maliyyə dayanıqlılığının artırılmasında və ən başlıcası da ki, bilirsiniz ki, əsas siyasətlərdən biri qeyri-neft sektorunun inkişafında ümumiyyətlə belə deyək, neft amilindən asılılığın kəskin şəkildə azaldılmasına şərait yaratmış olacaq. Qələbənin qazanılmasında ən ciddi amil xalq prezident birliyidir və düşmənlərimizi də qorxudan məhz budur. Bu sözləri isə Milli Məclisin deputatı Ceyhun Məmmədov deyib. O qeyd edib ki, xalq iqtidar birliyini prezident İlham Əliyevin işğaldan azad olunmuş rayonlara səfəri zamanı ictimaiyyət nümayəndələri ilə görüşündə də özünü göstərdi. Ümumilikdə cənab prezidentin həyata keçirdiyi daxili humanist siyasətdən vətəndaşlara göstərilən qayğıdan irəli gələn bir məsələdir. Çünki bu sevgini qazanmaq üçün onun arxasında ciddi işlər olmalıdır, ciddi fəaliyyət olmalıdır və bugün bunu cənab prezident çox uğurla və müvəffəqiyyətlə həyata keçirir. Əlbəttə ki, bugün bizim qarşımızda duran ən önəmli, ən vacib məsələlərdən biri də bugün bu həmrəliyi, birliyi qorumalıyıq. Çünki bizim düşmənimizi də bugün ən çox qorxudan, ən çox narahat edən bizim bu birliyimiz və həmrəliyimizdir. Və biz çalışmalıyıq ki, bu birliyi, həmrəliyi daha da gücləndirək, möhkəmləndirək və xalqımız hər zaman bir və həmrəy olsun. Prezidentin qazi və şəhid ailələrinə xüsusi diqqətindən də danışan deputat bu kateqoriyadan olan insanların hər birinin dövlətin qayğısı ilə əhatə olunduğunu və bunun üçün aidiyyət orqanlara da xüsusi tapşırıqlar verildiyini diqqətə çatdırıb. Bu kateqoriyadan olan insanlara dövlətin çox yüksək diqqət və qayğısı var. Yəni bunu biz açıq şəkildə görürük. Cənab prezident və Mehriban xanımın konkret tövsiyələri var və məmurlar qarşısında da müəyyənləşdirdiyi bir vəzifələr var. Və bugün biz bunun əyani şəkildə şahidiyik və görürük ki, bu qayğı dövlət tərəfindən həyata keçirilir. Yəni bugün cənab prezidentin bilavasitə sərəncamı ilə bu insanların demək maddi durumunun yaxşılaşdırılması istiqamətində addımlar atıldı. Yəni təqaüdlərlə bağlı yaşa fondu yaradıldı. Qazilərimizin müalicəsi istiqamətində işlər görüldü. Şəhid ailələrinə evlərin verilməsi, onlara diqqət və qayğının göstərilməsi bu istiqamətdə bugün dövlətin konkret bir yanaşması, qətiyyətli mövqeyi var, tapşırıqları var. Və cənab prezident şəxsən özü də yəni bu prosesə nəzarət edir, bu prosesi diqqətdə saxlayır və biz tam əminliklə deyə bilərik ki, bugün bu kateqoriyadan olan insanların hər biri dövlətin qayğısı ilə əhatə olunubdur. Yəni dövlət bütün addımları atır və proqramları uğurla icra edir. Prezident İlham Əliyevin hər bir qərarı, atdığı hər bir addım Azərbaycanın milli maraqlarının həyata keçirilməsini, ölkəmizin beynəlxalq nüfuzunun daha da artırılmasını, əhalinin rifah halının daha da yüksəldilməsini təmin etmək məqsədi daşıyır.
vətən müharibəsi və postkonflikt dövründə liderlik keyfiyyətləri, sərkərdəlik fəaliyyəti, diplomatik məharəti, dəqiq hesablanmış strateji və taktiki qərarları, vətən qarşısındakı tarixi xidmətləri Prezident Ali Başkomandan İlham Əliyev olan xalq məhəbbətini daha da artırıb. Dövlətin hazırladığı strateji bərpa, plan və dirçəliş konsepsiyası Qarabağ regionunu ən inkişaf etmiş zonaya çevirməyi nəzərdə tutur. Hazırda işğaldan azad olunmuş ərazilərdə işlər kompleks şəkildə həyata keçirilir. Çünki Qarabağ bizim üçün qürur məsələsi, milli maraqlar məsələsidir. Fuad Sadıqov, İqrar Evvazov, APA TV.